Ərəb dövlətinin yarandığı il 630-cı ildədir. Biz ümumi tarixdən keçəcəyik onsuz da bunları. 630-cı ildə Məhəmməd Peyğəmbər tərəfindən Ərəb xilafəti yarandı. Məhəmməd Peyğəmbər cəmi 2 il dövləti yaratdıqdan 2 il sonra hakimiyyətdə qala bildi. 632-ci ildə vəfat etdi. Ondan sonra 4 xəlifə gəldi ard-arda. Əbu Bəkir, Ömər, Osman və Xəlifə Əli hakimiyyətdə oldular. Azərbaycana hücum başladı Ömərin dövründə. Çünki Əbu Bəkir 632-dən 634-ə qədər, o da cəmi 2 il müddətində oldu. 34-dən 44-cü ilə qədər hakimiyyətdə oldu Ömər. Yürüşlər əsasən Ömərin hakimiyyəti dövründə başladı. Ərəblər gəlməmişdən öncə təbii ki, biz sosial-iqtisadi vəziyyətdən söhbət açmalıyıq ki, Azərbaycanın vəziyyət necə idi? Ərəblər görəsən, Azərbaycanlılar görəsən Ərəblərə necə baxacaqdılar, hansı münasibəti bəsləyəcəkdilər? Bu dövrdə Azərbaycan əhalisi hər şeydən bezmişdi. Xüsusən də Sasani və Bizans müharibələrindən cana yığılmışdılar artıq. Bu müharibələrin hamısı Azərbaycan torpaqlarında gedirdi və bu təbii ki, müharibə gedən yerdə vəziyyət necə olur, hər kəsə bəllidir. Həmçinin müharibələr çox baş verdiyinə görə müharibədə sərf olunan o xərclər filan hamısı əhalinin vəsaiti hesabına. Müharibə xərc tələbi edilsə hökmdarlar edirdilər, vergini qaldırırdılar. Buna görə də artıq əhali Ərəblərin Azərbaycana gəlməsinə və artıq Ərəblərin insanlara verdiği bir ideoloji var idi. İslam ideolojisi, İslam dini və İslam dininin verdiği humanist vədlər nəticəsində artıq insanlar Ərəblərə meyil etməyə başladılar. Yəni sanki belə desək, Ərəblər bura gəlməmişdən öncə bir İslam dini sədaları çatdı. Yəni insanlar Ərəblərin kim olduğunu mühakimə etmədən sırf Ərəb hakimiyyətinin bir çox yerlər İslam dininə görə qəbul etdilər. Amma bir çox yerlər dirəndilər. Həm Ərəblərə qarşı dirəndilər, həm İslam dininə qarşı dirəndilər. İndi bu yerləri bir-bir ardıcıllıqla analiz edəcəyik inşallah. Ərəblər birdən-birə bu torpaqlara gələ bilməzdilər. Təbii ki, onların bu torpaqlara qədər gəlməsi üçün müəyyən əraziləri qət etməlidirlər. Müəyyən əraziləri işğal etməlidirlər. Bu yerlər hansılar idi? Onlar Əbu Bəkirin hakimiyyəti dövründə 633-cü ildə İraq və Şamı itaəti altına aldılar. İraqı misal üçün ışıqdan göstərdiyim yerlər kimi göstərə bilərik. Və 633-cü ildən başlayaraq onların Sasanlar üzərinə yürüşü başladı. Sasanlar yürüşə məruz qalanda Sasani hökmdarı 3-cü Yezdəgerd idi. 3-cü Yezdəgerd ilə Ərəblər arasında əsasən iki qanlı döyüş baş verdi. Bunlardan biri Qadesiyyədir, bu ikincisi isə Mədain, yəni Ktesifon döyüşüdür. Bu dövrdə Albaniyada Girdiman knyazlığıdır. Və hakimiyyətdə Varaz Qriqordur. Cavanşir də Varaz Qriqorun oğludur. Albaniya siyasi cəhətdən, yəni Sasanlardan asıllığı var ki, onu qoşunla təmin etməli, vergini verməli idi. Artıq 636-cı da həmin o Kadesiyyə döyüşündə Varaz Qriqor öz oğlu Cavanşiri müqaviləyə sadiq qalaraq Sasanlar tərəfdən vuruşmadan ötürü 3-cü Yezdəgerdə köməyə göndərir. Və bu düzdür, Sasanlar məğlub olur bu döyüşdə və sadəcə 3-cü Yezdəgerd döyüşdə məharət göstərdiyinə görə Cavanşiri mükafatlandırır. Bir il sonra 637-ci ildə ikinci bir döyüş baş verəcək. Bu da Ktesifon döyüşüdür. Sasanların paytaxtıydı. Onu da deyim ki, Ktesifon şəhəri. Bu döyüşdə yenə də Sasanlar məğlub oldular. Artıq Cavanşir buradan belə bir qənaətə gəldi ki, artıq Sasanlar tərəfindən vuruşmağın mənası yoxdur. Sasanların belə desək, hay hay gedir, vay vay qalır. Yəni mən artıq Sasanlar tərəfindən vuruşmaqla özümü Ərəblərin və digər qüvvələrin qarşısında gözdən salmış olacağam artıq. Ona görə güclünün yanında olmaq lazımdır. Qayıdır öz ölkəsinə. Qoşununu yığır, qayıdır öz ölkəsinə. 639-cu ildə isə artıq Ərəblər Azərbaycanın cənub qapılarına dayanırlar. Qəzvin şəhəri. Qəzvin şəhərini tuturlar və artıq Cənubi Azərbaycanın işğalı başlayır. Lakin bu istiqamətdən yürüşlər çox da əlverişli deyildi. Onun üçün Ərəb qoşunları aşağı istiqamətlərə enirlər. Orada 642-ci ildə Nəhavənd və Həmədan döyüşləri baş verir. Bu döyüşlərə qalib gəlirlər və
bu Nəhavənd Həmədan döyüşlərinin nəticəsində ərəblərin demək olar ki, Azərbaycanın cənubuna, ümumiyyətlə şimala gedən bütün maneələri aradan qalxır. 643-cü ildə isə döyüş Ərdəbillilərlə gedirdi artıq. Ərdəbillilərlə iki döyüş baş verdi burada əsasən. 643-cü ildə Vacruz döyüşü, 643-cü ildə Cərmidan döyüşü. Və bu dövrdə Ərdəbillilərə rəhbərlik edən İsfəndiyar İbni Fərruxzad idi. İsfəndiyar İbni Fərruxzad dirəndi. Ərəblərə qarşı dirəndilər. Sadəcə artıq bu direnc bir nəticə verməyəcəkdi, sonda yenidən müqavilə bağlayacaqdı. Müqavilənin şərtləri nə idi? Müqavilənin şərtlərinin əsasən o idi ki, Ərdəbillilər ərəblərə imkan daxilində cizyəni verməli. Cizyə niyə verilirdi? Çünki İslamı qəbul etmədikləri təqdirdə. Ərdəbillilər İslam dinini qəbul etmək istəmirdilər. Ona görə də cizyə verməyə razılaşdılar. Qadınlar, uşaqlar, xəstələr, zehni işlə məşğul olan şəxslər, ziyalılar can vergisindən azad olundu. Və cizye verdikləri təqdirdə ərəblər Ərdəbillilərin dininə, əmlakına, onların adət-ənənəsinə toxunmayacaq. Ərdəbillə işi həll etdilər və oradan artıq şimala yol açıldı. Muğana gəldilər. Muğanlılar dirəndilər artıq. Muğanlılar 3 il müddətinə müqavimət göstərdilər. Həmin 643-cü də Muğana gələn ərəblər gördülər ki, Muğanın tabe edilməsi biraz zaman alacaq. Onun üçün Muğan ətrafında biraz qoşun saxlayıb yürüşü davam etdirdilər. Və növbəti yürüş Şirvandır. Şirvan tabe edildi. Şirvandan sonra isə onların hücum istiqaməti Dərbənd oldu. Babül Əbbad. Dərbəndilər bu dövrdə rəhbərlik edən Şəhriyar idi. Şəhriyar, yəni Dərbəndilərlə ərəblər arasında bir münaqişə çox da yaşanmadı. Yəni sülhlə bitdi bu. Razılaşma ilə bitdi. Döyüş falan baş vermədi burada. Dərbəndilərlə bağlanan sülhün şərtləri bu idi ki, yerli əhali ərəblərə tabeçilik göstərməli idi və vergisini verməli idi. Lakin vergi verməyə bilərdilər. Amma bir şərt var idi. Əgər Dərbəndlilər gəlib Ərəb ordusunun tərkibində vuruşsaydılar, vergi verməyə bilərdilər. Ərəb ordusunun tərkibində vuruşmayanlar qalıb öz yerlərini şimaldan gələn türkləri bu ərazilərə buraxmamalıydılar. Türklər kim idi? Xəzərlər idi. Bu hallar olarsa Dərbəndlər vergi verməyə bilərdilər. Dərbəndi tabe etdikdən sonra Xəzərlər şimala getdilər. Orada 643-cü ildə birinci Bələncər döyüşü baş verdi. Xəzərlərlə məğlub olub geri qayıtdılar. 644-də onlar artıq Tiflisdə idilər. 644-cü ildə onlar Tiflisi tabe etdilər. Ondan sonra isə onlar Tiflis istiqamətində artıq Kürün sahilində yerləşən bölgələri tabe edə-edə yenidən o mühasirədə saxladıqları bir ərazi var idi. O da hansı idi? Muğan idi. Muğanı da 644-cü ildə qayıdıb tabe edə bildilər. 653-cü ildə, yəni bu artıq 644-də Azərbaycanın demək olar ki, böyük bir hissəsi ərəblərdən asılı oldu. 653-cü ildə ərəblər ikinci dəfə vardı, o Xəzərlərə axıb bir dəfə məğlub olublar 643-də birinci Bələncərdə. 653-də isə onlar ikinci dəfə gedib o qisası almaq istədilər. Xəzərlərlə alıb verə bilmədilər nə idi? Birinci burada məsələ dini fərqliliyi idi. İkinci məsələ bu regiondakı güc məsələsi idi. Hər biri bu regionda öz sözünü demək istəyirdi. Və ərəblərin Xəzərlər üzərinə hücumunda təbii ki, bəhanə din idi. Çünki Xəzərlərin birinci onlar bütpərəstlik olub. Və İslama görə də bütpərəstlik ən belə deyim də bağışlanılmaz bir şey idi. Buna görə də əsasən ərəblərin hücum hədəfi Xəzərlər olmuşdu. 653-də ikinci dəfə getdilər ərəblər ki, o Bələncəri onlardan alsınlar, Xəzərlərə yekun zərbəni vursunlar, amma yenə də 643-cü ildə nəticə fərqlənmədi. Yenə məğlub oldular, geri qayıtdılar. Və ümumiyyətlə desək, Azərbaycan artıq ərəblərin tabeçiliyi altına keçdi.